Bugün Bakı Şəhər Halqası Əməliyyat Şirkətinin mərkəzi ofisində könüllülük fəaliyyətinə dair yeni qurulan akademiyanın açılış mərasimi keçirilib. Bununla bağlı baş tutan tədbirdə Gənclər və İdman Naziri Azad Rəhimov, Təhsil Naziri Mikayıl Cabbarov və Ulduz Səfirlər iştirak edib. Azad Rəhimov Formula 1 Azərbaycan Qran Prisi üçün könüllülərin hazırlığı prosesində cəlb olunan kadrların hamısının yerli mütəxəssislər olmasından məmnunluq ifadə edib. Ardından qonaqlar akademiya ilə tanış edilib.